ETV Xəbərə baxırsınız. Rusiya Müdafiə Nazirliyi son bir gün ərzində Ukraynaya məxsus 5 piyada döyüş maşını, 8 zirehli maşın, müxtəlif artilleriya, radar və digər avadanlıqların məhv edildiyini açıqlayıb. Bundan başqa Ukrayna Hərbi Hava Qüvvələrinə məxsus Su-25 təyyarəsinin vurulduğu, HIMARS raketlərinin və bir sıra pilotsuz uçuş aparatının ələ keçirildiyi bildirilib. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatında isə Ukrayna qüvvələrinin son 24 saat ərzində 7 istiqamətdə Rusiyanın çoxsaylı hücumlarını dəf etdiyi qeyd olunub. Həmçinin Rusiyaya məxsus qırıcılar və kəşfiyyat aparatları vurulub.